Artıq işğaldan azad edilən ərazilərimizə həyat geri qayıdır. Keçmiş məcburi köçkünləri öz yurtlarına tez bir zamanda qaytarmaq üçün Urbisidə məruz qalan 10 min kvadrat kilometrdən çox ərazi yenidən qurulur, şəhər və kəndlər inşa edilir. İşğaldan azad edilən ərazilərimizdə dayanıqlı inkişaf, şəhər və digər yaşayış məskənlərinin yenidən qurulması sahəsində Azərbaycanın təcrübəsi beynəlxalq tərəfdaşlarla bölüşdürülür. Elə bu məqsədlə də azad edilən ərazilərimiz Milli Şəhər Salma Forumlarının təşkili mühüm əhəmiyyət kəsb edir. Azad olunan ərazilərdə şəhər salma həftəsinə start verilib. Növbəti şəhər salma həftəsi Zəngilanda dayanıqlı şəhərlər iqtisadi inkişafın və bərabərsizliklə mübarizənin aparıcı qüvvəsi rolunda mövzusunda 2-ci Milli Şəhər Salma Forumu ilə başlayacaq. Artıq 2-ci ildir biz bu tədbiri ənənəvi olaraq UN Habitat BMT-nin ixtisaslaşmış məskunlaşma üzrə agentliyi ilə birgə təşkil edirik. Zəngilan şəhərindəyik. Forum növbəti günlərdə işini Bakıda davam etdirəcək. 50-dən çox ölkədən ekspertlər, siyasətçilər, beynəlxalq təşkilatların nümayəndələri, Azərbaycanın şəhər və rayonları ilə qardaşlaşma əlaqələri quran xarici tərəfdaşlar daxil olmaqla 450-yə yaxın yerli və xarici nümayəndəni bir araya gətirəcək. Dünyada həyata keçirilən şəhər salma proseslərində aktiv iştirak etmək istəyirik. Azərbaycanda olmaq da bizim üçün öyrənmək, qarşılıqlı münasibətləri inkişaf etdirmək, burada görülən işlər barədə məlumatlanmaq baxımından çox vacibdir. İşğaldan azad edilmiş ərazilərdə inkişafı görmək çox ürək açandı. Artıq çox müsbət və konstruktiv nəticələr var. Mən əminəm ki, bu möhtəşəm iş Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi altında uğurla davam edəcək və region əhalisinə, eləcə də xalqa fayda verəcək. Xatırladaq ki, BMT-nin məskunlaşma proqramı Assambleyasının Keniyada keçirilən ikinci sesiyasında Ümumdünya Məskunlaşma Gününün 2023-cü ildə Bakı şəhərində qeyd edilməsinə dair qərar qəbul edilmişdi. Emin Babayev, Nüşabə Hidayət qızı, Space Xəbər Zəngilan.